Qalxana bənzər vəz xəstəliklərini biz 3 qrupda dəyərləndiririk. Birincisi, qalxana bənzər vəzin çox işləməsi ilə gedən xalq arasında zəhərli zob dediyimiz hipertiroidi xəstələri. İkincisi, tam tərsi az işləməsi ilə gedən hipotiroidizm xəstəlikləri. Və üçüncüsü, vəzdə struktural dəyişikliklərlə gedən, böyüməsi, düyünlərlə gedən xəstəliklər kimi dəyərləndiririk. Bu 3 qrupda fərqli-fərqli şikayətlərlə bizə başvurur. İlkin xəstə qrupu, yəni zəhərli zobla gələn xəstələr daha çox orqanizmanın normadan çox işləməsi ilə xəstələr şikayət edir. Bu zaman bütün orqanizm başlayır çox işləməyə. Məsələn, ürəkdə döyüntülər olur, əsəbillik olur, tərləmələr olur, qarın gedmələr olur, psixoloji problemlər olur, bir şeyə odaqlanmama kimi sıxıntılar olur. İkinci qrup xəstələrdə də tam tərsi, kütlük olur, qəbizlik olur, dəri quruluğu olur, saç tökülmələri olur. Və üçüncü qrup xəstəliklər, yəni düyünlə və ya böyümə ilə gələn xəstəliklər də daha çox o böyümüş düyünün qalxana bənzər vəzə ətrafındakı orqanlara sıxması nəticəsində ya boğulma, nəfəs borusunun basması ilə, ya udqunma problemi və ya səs tellərinə gedən sinirləri sıxaraq səs problemi kimi şikayətlərlə bizə müraciət edir. Burada cərrahi tərəfdən bizim üçün önəmli olan 1 və 3-cü qrup xəstələrdir. 2-ci qrupda çünki sadəcə əksik olan, yəni aşağı olan hormonun yerini qoymaqla xəstələri müalicəsi belə də davam edir və ömür boyu nəzarətdə olur endokrinoloq tərəfindən. 1-ci qrup xəstələr zəhərli zob dediyimiz hipertiroidizm içərisində ən sıx rast gəldiyimizdə qravis xəstəliyidir. Bunlarda da müalicə daha çox ya birinci seçenek olarak dərman müalicəsidir. Əgər dərman müalicəsinə cavab vermirsə və ya uzun müddət müalicə alıb, müalicə kəsiləndən sonra təkrarlayırsə və yod müalicəsinə uyğun deyilsə xəstə, məsələn, hamilədirsə və ya ekzoftalmus dediyimiz gözün qabağa çıxması kimi şikayətlər varsa və ya vəz çox böyük və ürəyə doğru böyüyübsə, retrosternal zob deyirik buna, bu xəstələrdə daha çox əməliyyat məsləhət görülür. Və əməliyyat zamanı önəmli olan vəzin tamamen çıxarılmasıdır, gələcəkdə təkrarlamasın deyə. Üçüncü qrup xəstələrdə isə düyünlə və ya böyümə ilə gələn xəstələrdə biz daha çox düyünün böyüklüyündən ziyadə və ya sayısından ziyadə xüsusiyyətlərinə diqqət edirik. Yəni, bədxasiləşməyə gedən UZİ-də bəzi xüsusiyyətlər varmı? Yəni, bunlar nədir? Nahamar olması düyünün, qanlanmanın çox olması və kalsinat dediyimiz nöqtəsəl kirəçlənmələrin olmasıdır. Belə şikayətlər varsa, mütləq xəstədən biopsiya alınır və düyün əgər bədxasəlidirsə və ya bəzən tam bizə biopsi nəticəsi bədxasəli olub-olmadığını deyə bilmir, arada qalır. Bu xəstələri mütləq biz əməliyyat məsləhət görürük. Əməliyyat da düyünün sayısından və yerləşim yerindən nə görə dəyişə bilir. Məsələn, bir payda yerləşibsə və düyün balacadsa, bir payın götürülməsi kifayət eləyir və bunun da üstünlüyü odur ki, həm əməliyyat zamanı sinirin, qarşı tərəf sinirin zədələnmə riski daha az olur, həm də gələcəkdə ömür boyu içəcəyi hormonu qıraqdan almamış olur çox hallarda. Amma düyün hər iki tərəfdədsə, çox saydadsa, mütləq yenə iki tərəfində götürülməsini məsləhət görürük. Amma bədxasəli gəlibsə şiş, düyün bir tərəfdədsə bilə, ölçüsü santim yarımdan böyüksə, yəni belə xəstələrə çünki gələcəkdə əməliyyatdan sonra yod müalicəsi mütləq lazım olur. Bu xəstələrdə yenə də iki tərəfli götürülməsi məsləhətdir. Boyun nahiyəsində 4-5 santimlik kəsikdən aparılan bir əməliyyatdır. Təxmini 1 saat çəkir, bir gün xəstəxanada qalır xəstə və eyni gün ayağa qalxır, yeməyini yiyir, səhərsi gündə evə yaza bilirik. Burada əməliyyatda əsas diqqət elədiyimiz şey, daha əvvəldə dediyim kimi, vəzin tamamen götürülməsidir. Yəni, əgər tam götürülməsə bilə, bir pay bilə götürüləcəksə, o payın tamamen götürülməsidir. Yəni, total tiroidektomi olunmasıdır. Çünki əgər tamamen götürülməsə və gələcəkdə o paydakı toxuma, qalmış toxuma təkrarlayarsa, əməliyyatdakı bəzi risklər ki var, səs tellərinə gedən sinirlərin zədələnmə riski və paratiroid dediyimiz və ya qalxana bənzər ətraf vəzi dediyimiz vəzlərin zədələnmə riski ikinci əməliyyatda qat-qat daha çoxdur.
Onun için mütləq əməliyyat olunursa, bir payda olunursa, iki payda olunursa, o payların tamamen götürülmesi çok önemlidir. Əməliyyatın əsas iki riski vardır. Bir, səs tellərinə gedən sinirin zədələnmə riski və qalxana bənzər ətraf vəzlərinin zədələnmə riski. Bunların da olma ehtimalı əməliyyatda haradasa 1%-dir, yəni 100 xəstəlindən birində ola bilər. Və sinir kəsilməyibsə, sadəcə zədələnmədirsə və ya qalxana bənzər ətraf vəzi tamamən çıxmayıbsə, sadəcə qanlanması pozulubsa, 99% hallarda bir ay ərzində və ya insandan insana değişir, bəzən çox geç, 4-5 ay ərzində o sıxıntılar zamanla düzəlir və sağalır. Əməliyyatdan sonra xəstələrin diqqət edilməsi gərəkən şeylər, əgər vəz tamamən çıxıbsa, ömür boyu hormonu qıraqdan almasıdır. Hər gün səhər aç qarına dərman içməlidir və müəyyən aralıqlarla ilk başda 2 ayda, sonra 6 ayda, sonra ildə bir TSH dediyimiz hormonun izlənməsidir və ona görə, onun dəyərinə görə dərman dozasının artırıb azalmasıdır. Onun üçün əməliyyat olmuş xəstələr mütləq bir endokrinoloq nəzarətində olmalıdır. Bir pay götürülübsə belə, dərmana ehtiyac yoxdursa belə, gələcəkdə ehtiyac ola biləcəyi üçün onlar da ən azından ildə bir dəfə TSH analizi verməlidir. Əkmə nəticəsi xərçəng gələn xəstələrdə, xərçəng növünə və böyüklüyündən asılı olaraq, bir də buna yod müalicəsi lazım ola bilir. Onlar da mütləq endokrinoloq tərəfindən və ya nükleer tıb həkimi tərəfindən müalicəsi davam etdirilməlidir.